Salam, Bakı şəhəri Xətai rayonu 24 sayda tam orta məktəbinin fizika müəllimi Bağırova Aynürəm. Bugünkü dərsimizin mövzusu keçiricilər və dielektriklərdir. Yəqin ki, müşahidə etmişsiniz ki, elektrik çilingərləri iş zamanı rezin əlcək geyinir və ya dəstəyi rezin, plastmas olan ləvazimatlardan istifadə edirlər. Görəsən, bunun səbəbi nədir? Niyə elektrik ləvazimatlarının dəstəyi məhz plastmas və yaxud rezindən hazırlanır? Çünki onlar dielektrikdir. Dielektriklər elektrik yükünü, elektrik cərəyanını keçirmir. Bununla da insanın təhlükəsizliyini qoruyur. Gəlin dərsliyimizdəki elektriki keçirən və keçirməyən cisimlər adı altında yerləşdirilən araşdırma bir ilə tanış olaq. Təchizat. Plastmas ştativə bərkidilən metal kürə 2 ədəd, plastmas ştativin ucuna yapışdırılmış nazik kağız lent, alüminium məftil, polietilen və ya rezin ip, şüşə çubuq, yun və ya ipək parça. İşin gedişi. Plastmas ştativləri masa üzərində bir düz xətt boyunca yerləşdirək. Şüşə çubuğu elektrikləndirib sağ kürəyə toxunduraq. Bu zaman kağız lentin özünü necə aparmasına diqqət edək. Göründüyü kimi kağız lent tərpənməz qalır. 2. Kürələri alüminium məftilə birləşdirib təcrübəni təkrarlayaq. Kağız lentdə baş verən dəyişikliyi izləyək. Göründüyü kimi, kağız lent sol kürəyə doğru itələndi. Kürələri birləşdirən məftili polietilen iplə əvəz edib, təcrübəni bir daha təkrarlayaq və kağız lent üzərində müşahidə aparaq. Görünür ki, yenə də kağız lent tərpənməz qalır. Araşdırmadan hansı nəticəyə gəlmək olar? Araşdırmadan aşkar olunur ki, cisimlər elektriki keçirən və keçirməyən olur. Metal kürələri məftillə əlaqələndirdikdə, sağ kürədən elektrik yükü sol kürəyə keçir və kağız lenti cəzb edir. Deməli, metal məftil elektrik yüklərini yaxşı keçirir. Elektrik yükünü keçirən maddələr keçiricilər yaxud naqillər adlanır. Keçiricilərə metallar, duz və turşunun suda məhlulları və s. aiddir. Apardığımız araşdırmada metal kürələri plastmas iplə əlaqələndirdikdə, sağ kürədən sol kürəyə elektrik yükü keçmir. Ona görə də kağız lent tərpənməz qalır. Deməli, plastmas ip elektrik yüklərini keçirmir. Elektrik yükünü keçirməyən maddələr dielektriklər adlanır. Dielektriklərə plastmas, rezin, şüşə, ebonit, quru taxta, hava, saxsı və s. aiddir. Dielektriklərdən hazırlanan cisimlərə izolyatorlar deyilir. Elektrik ləvazimatlarının dəstəyi də məhz izolyatordan hazırlanır. Gəlin düşünək, niyə keçiricilər dielektriklərdən fərqli olaraq elektrik yükünü asanlıqla keçirir? Hadisənin izahı belədir. Keçirici maddələrdə bütün istiqamətlərə sərbəst hərəkət edə bilən yükdaşıyıcılar mövcuddur. Metallarda bu yükdaşıyıcılar atomu tərk etmiş sərbəst elektronlar, məhlullarda isə mənfi və müsbət ionlardır. Keçiriciləri elektrikləndirdikdə, elektrik yükdaşıyıcıları cismin səthində bütün istiqamətlərə paylanır. Bu səbəbdən əlinizdə tutduğunuz metal çubuğu sürtünmə ilə elektrikləndirmək mümkün deyildir. Çünki insan bədəni də keçirici olduğundan yaranan elektrik yükləri bədəninizə keçir. Dielektrikləri də elektrikləndirmək mümkündür. Lakin onlarda elektrik yükləri hərəkət etmir. Sürtünmə və ya toxunma ilə dielektrikdə yaranan elektrik yükləri yarandığı yerdə də qalır. Məsələn, şüşə çubuğun bir hissəsini yun parçaya sürtməklə mənfi, digər hissəsini isə ipək parçaya sürtməklə müsbət yüklə elektrikləndirmək olar. Həm keçiricilərin, həm də dielektriklərinin elektriklənməsini sadə təcrübə ilə yoxlaya bilərik. Araşdırma 2. Araşdırmanın adı belədir. Keçirici və dielektriklərin elektriklənməsinin yoxlanması. Təchizat. Plastmas ştativə bərkidilən metal kürə, plastmas ştativin ucuna yapışdırılmış nazik kağız lent, metal çubuq, şüşə çubuq, yun və yaxud ipək parça, rezin əlcək, mis məftil. İşin gedişi. Ştativləri masa üzərində bir-birinə yaxın yerləşdirək. Şüşə çubuğu parçaya sürtməklə elektrikləndirib metal kürəyə toxunduraq. Kağız lent kürəyə doğru cəzb olundu. Deməli, şüşə çubuq həqiqətən elektriklənib və öz yükünü toxunma ilə metal kürəyə ötürdü. Metal kürədə kağız lenti özünə cəzb etdi. Kürəyə əlinizlə toxunub onu elektriksizləşdirək.
Sonra metal çubuğu yun parçaya sürtüb metal kürəyə toxunduraq. Kağız lent tərpənməz qaldı. Deməli, metal çubuq yun parçaya sürtülsə də elektriklənməyib. Beləliklə, aydın oldu ki, dielektrikləri sürtünmə yolu ilə elektrikləndirmək mümkün olduğu halda keçici metalları elektrikləndirmək mümkün deyil. Dərsimiz sona çatdı. Sağ olun.